Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərinin mərkəzində əşyalı və tam təmirli, əla bir qiymətə, əla bir mənzil çəkib sizə təqdim edirik. Mənzilimiz 3 nömrəli məktəbə çox yaxın bir məsafədə yerləşir. Buradan 199 nömrəli avtobusun dayanacağı da cəmi 10 metr məsafədədir. Yaxınlıqda 2 dənə iri market var. Böyük supermarketlər var. Ümumi sayısı 68 kvadratdır. Satış qiyməti 89.500 manatdır. 13 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Binada tam yaşayış var. Su, qaz, işıq, lift daimi şəkildə istifadə olunur. Yaxın aylarda, yaxın günlərdə, yaxın illərdə inşallah tez bir zamanda çıxarışın verilməsi gözlənilir. Hal-hazırda MTK müqaviləsidir. 68 kvadratda satış qiyməti 89.500 manatda, real alıcı evə baxandan sonra endirim olunacaq. Yerləşmə yeri çox əla bir yerdir. Mərtəbə 2-dir. Binada tam yaşayış var. 2 otaqlı, əşyalı olaraq gördüyünüz əşyalar qalmaq şərti ilə satılır. Əşyalar hər biri təzədir. Mənzilin əsas giriş hissəsidir. Sanuzeldir. Mənzillə bağlı daha ətraflı məlumat almaq istəsəniz, mənzilə gəlib baxmaq istəsəniz, aşağıda sağ tərəfdə qeyd olunan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləmədə qalın.